Ermənilər Qarabağda meşəyə od vurub, yayılan videoda yandırılan ərazinin Xocalının kəndi olduğu deyilir. Halbuki avqustun 25-nə qədər Laçının boşaldılacağı gözlənilir və oradakı ermənilərə evləri yaxud ərazini yandırmasına imkan verilmir. Meşənin Xocalıda yandırılması isə ermənilər Xocalını da tərk edir sualını yaradır. Böyük ehtimalla Xocalıdan çıxarılan erməni ordusunun qalıqlarıdır. Əliyev də son müsahibəsində erməni silahlı dəstələrin çıxarılmağa başlanmasından danışdı. Görünür, ərazidən çıxarılan erməni silahlı dəstələri xislətlərinə sadiq qalaraq son dəfə ziyan vurur.